Onunsu mə 2022-ci il tarixli vergi məcəlləsinə dəyişikliklər edilmişdir. Dəyişikliklər əsasən etibarıyla iki istiqaməti əhatə edir. Bunlardan birincisi qiymətli kağızlar bazarında əlverişli vergi mühitinin formalaşması, digəri isə ödənmə məbləğində faizlərdən vergi tutulması ilə bağlıdır. Məlum olduğu kimi, vergi məcəlləsinin 102-ci 102 102 122-ci maddəsinə əsasən banklar tərəfindən fiziki şəxslərə ödənilən faizlərdən eyni zamanda investisiya qiymətli kağızlar üzrə ödənilən dividend, diskont və faiz gəlirləri üzrə 2016-cı ilin fevralın 1-dən 7 il müddətinə gəlir vergisindən azad edilmişdir. Dəyişiklik əsasən artıq 2023-cü il fevralın 1-dən etibarən yalnız investisiya qiymətli kağızlar üzrə ödənilən dividend, diskont və faiz gəlirləri üzrə gəlir vergisindən azad olmağa nəzərdə tutulur. Bu dəyişikliyin qəbul edilməsi özlüyündə qiymətli kağızlar bazarında qiymətli kağızların fond birjasında yerləşdirilməsinin stimullaşdırılmasına eləcə də tənzimlənən bazarda investorların marağının artmasına səbəb olacaqdır. Məlum olduğu kimi, biznes subyektlərinin maliyyə ləhəsətlərinin əsas elementlərindən biri də qiymətli kağızlar bazarının inkişafına birbaşa asılıdır. Qiymətli kağızlar bazarından maliyyə resurslarının çıxarılması, eləcə də emitentlər tərəfindən qiymətli kağızların emissiya edilməsi də biznes subyektlərinin maliyyə çatınınlığının əlverişli bir yaradılmasına bilavasitə köməkli gedəcəkdir. Daha bir dəyişiklik isə biznes subyektləri ilə bağlı ödəmə mənbəyində vergiləndurulması ilə və faiz gəlirlərinin tutulması ilə bağlı izibatçılığın sadələşdirilməsidir. Belə ki, dəyişiklik əsasən istiklarlarla üzrə ödənilən faiz və diskontlar üzrə faiz gəlirlərinin ödənmə mənbəyində vergiə cəlb edilməsi mexanizmi mexanizmdə dəyişdirilmişdir. Dəyişikliyə qədər İstiqraz mükəttsisi mükəttsində olan istiqrazın günlərinin sayına asılı olmayaraq ödəmə mənbəyində kupon ödənişləri üzrə vergilər tutularkən son mükəttsisdən faizlər üzrə vergilər tutulurdu. Dəyişiklikdən sonra isə artıq hər bir mükəttsisin mükəttsində olduğu günlərinin sayına mütənasib olaraq ödəmə mənbəyində vergi tutulacaqdır. Bu dəyişiklik özlüyündə artıq istiqrazlar üzrə investorların vergi yükünün optimallaşdırılmasında belə investorların qiymətli kağızlara öz marağının artılmasına geniş təkan verəcəkdir.